qardaş adam mağır olar, həyas olar, isməti olar. Hər çıx git də. Hər çıx git də. Kimisi doğrulmasa getməli. Bu millət, bu millət səni istəmirsə. Bu yaxınlarda Beyləqan rayonunda, Şahsevən kəndində, baxdınız efirlərdə, o tayda nə hadisələr baş verdi. Çoban gəlib ağacım tutub, deyir onun başını əzəcəm. Mərkəz Seçki Komissiyasının bugün keçirilən iclasında Çingiz Gəncizadənin qalib gəldiyi 80 sayılı inmişli Beyləqan Seçki Dairəsindən Hikmət Şirinov, Rasim Əmrəslanov və digər namizədlərin şikayətlərinə baxılıb. Bu barədə Mərkəz Seçki Komissiyasının katibi Arifə Muxtarova məlumat verib. Arifə Muxtarova bildirib ki, bəzi seçki məntəqələrində seçki bülletenləri əvvəlcədən kəsilib, barmaqlar rənglənməyib, müşahidəçilərin səs vermənin hesablanması prosesində iştirakına maneələr yaradılıb. Stat. Araşdırma zamanı məlum olub ki, 49 protokolun 29-da səs vermənin nəticələri seçicilərin iradəsini müəyyənləşdirməyə imkan vermir. Qutudan çıxan bülletenlərin sayı ilə seçicilərin sayı uyğun gəlmir. Ekspert qrupu araşdırandan sonra belə bir nəticəyə gəlib ki, dairə üzrə seçkilər etibarsız sayılsın. Statın sonu. Yolu yeşil dolu gəlir. Bu doğru olmaz axı. Kimə verir? 80 saylı imişli Beyləqan Seçki Dairəsində hal-hazırda dairənin özündə protokollar gəlir. Peçatsız, qalaqralmasız və s. imzasızsız boş gəlir, gəlirlər. Dairənin özündən hərə cibinə qoyur, aparır. Konkret Çingiz Gəncizadənin seçilməsi üçün ciddi şəkildə saxtakarlıq olur. Bu yeşil gəlir. Yolu yeşil dolu gəlir. Qardaş, niyə yazıb gətirməsiniz? Protokolu bizə göstərmirsiniz. Nətərin? Özünüzü də çəkirəm, ixtiyarım da var. Siz protokolu al. Sən versin də verməsin, onda mənim hüququm var. Dostlar, gördüyünüz kimi protokol gəlib, imzasız asız. Buna nə deyək? Hər an əlində bir dənə protokol bizdən gizlədirlər. Evdə yalacaq. Valla. Özümüzə hörmət qoyun da. Bu vəziyyətə gətirməyin cəmaatı. Allaha and olsun, cəmaat çox aqressiv. Aydın bax, Çingizdən razı olan var mı? Yox. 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 Yox